Samahar vaxtın sayrı olsun, ümmetli kanal izleyicilerimiz. Yeni bir mənzil çektik Medreş, Xırdama şəhərinin tam mərkəzində. Heydər Parkının karşısında 17 mərtəbəli binanın 14-cü mərtəbəsindəyik. Bunun sahəsi 103 kvadratdır. Burada belə bir sanitar qovşaq yığılıbdır. Gözəl bir təmir ediblər, koridor. Sanitar, qovşaq və mətbəx isti pol yığılıbdır. Kötaqdan 3 otağa perideka olunubdur. Burada belə bir detski yataq otağı var. Burada bir başqa yataq otağıdır. Çox gözəl bir yerdə yerləşir. Geniş bir yataq otağıdır. Bir başka Heydər Parkının mənzərəsi var. Burada ise belə bir qonaq otağı var. Orijinal kötak olub, 3 otağa PDK eləyiblər. Burada belə bir mətbəxi var. Mətbəx mebeli yığılıbdır. Mətbəxdən balkona çıxışı var. Balkona çıxışı var. Qonaq otağından da balkona çıxış var. Çox gözəl bir proyekti var. Bu mənzilin qiyməti şərh bölməsində qeyd olunacaqdır. Bugünə bu qədər, sağ olun.